Ölkədə artıq bir neçə ildir ki, dövlət dəstəkli aqrar sığorta xidmətləri fermerlərimizin xidmətinə təqdim edilibdir. Burada sığorta haqqının yarısını dövlət öz üzərinə götürür və fermerlərin normal şəkildə fəaliyyətlərinin davam etdirilməsi üçün bir şərait yaradıbdır. Dövlət dəstəkli bir sığorta mexanizmi yaradıbdır. Və artıq biz 2023-cü il başa vurmuşuq və 2023-cü il ərzində baş vermiş sığorta hadisələri ümumiyyətlə ötən ilə, yəni 2022-ci ilə müqayisədə 4 dəfə artıq olmuşdur və bu da öz növbəsində fermerlərimizdə dəyən zərərlərin ötən illərə nisbətdə daha çox olması ilə nəticələnmişdir. Və aqrar sığorta sisteminin yaradılmasının ilk illərinin olması baxmayaraq artıq sığorta sisteminə cəlb edilmiş fermerlər öz təzminatlarını almışdılar və qeyd edim ki, 2022-ci ildə misal üçün 2.5 milyon manat civarında zərər ödənişləri edilmişdirsə, 2023-cü ildə baş vermiş sığorta ödənişlərinin ümumi həcmi 8 milyon manat təşkil etmişdir ki, onun 4.5 milyonu artıq ödənilmişdir və qalan hissəsi bu ilin ilk aylarında ödəniləcəkdir. Və bu o deməkdir ki, artıq fermerlərimiz aqrar sığorta xidmətlərindən faydalanmaqla, yararlanmaqla öz fəaliyyətlərini daha təhlükəsiz və rahat şəraitdə davam etdirə bilərlər. Bircə onu qeyd edim ki, bu yeni sistem olmasına baxmayaraq artıq bu qarşımıza gələn aylarda sığorta xidmətlərinin əhatəsinin artırılmasının bir şahidi olacaq. Eyni zamanda predmetlərin, risklərin artırılmasına biz şahid olacaq. Belə ki, artıq bizə müraciət edirlər ki, quşçuluq təsərrüfatları, arı təsərrüfatları, arıçılıq təsərrüfatlarının sığortalanmasına ehtiyaclar var və biz bunları nəzərə alaraq artıq bu istiqamətdə işlərə başlamışıq. Bununla yanaşı qeyd edim ki, fermerlərimizi narahat edən sığorta təminatları, yəni daha tez-tez öz bölgələrində rastlaşdığı sığorta hadisələri nələr olursa o barədə bizə məlumat verirlər və bu yeniliklər 2024-cü ilin sonuna qədər artıq fermerlərimizin xidmətlərinə təqdim olunacaqdır. Və düşünürük ki, müsbət dinamika davam edəcəkdir. 2022-ci il ərzində 260 min hektar ərazi sığortalanmışdırsa, 2023-cü ildə bu əkin əraziləri 380 minə qalxmışdır, yəni sığortalanmış əkin əraziləri. Burada müsbət dinamika görsənir. Həm sığortalanmış ərazilərin əhatəsi genişlənir, eyni zamanda fermerlərin sayı çoxalır, müqavilələrin sayı çoxalır. Bu da öz növbəsində zərər ödənişlərinin fermerlərə daha çox ödənilməsi ilə nəticələnir və düşünürük ki, bu xidmətlər davam etdiriləcəkdir və fermerlərimiz bundan yararlanacaqdır.